böyük balamızı anmağa gəlmişik. Hər il 31-ci günü biz Vahidin yanında oluruq. Bayramı mübarək şəhid falan. Yerin nurla dolsun, məkanın cənnət olsun, Allah anana səbir versin. Bütün şəhidlərimizi Allah rəhmət eləsin. Hər gecə 12-də gəlib öz Vahidin burada bayramını təbrik edirəm. Bizim vətaliyyimiz belə yazılır ki, balamızın belə qara məzarından bayram keçirdik. Məkan cənnət olsun. Çox ən uca zirvədə sən balandır. Eləcə də 3000 şəhiddir. Məkanları cənnət olsun. Allah rəhmət eləsin. Cənnətdəki bayramları mübarək olsun. Amin. Ceyhun da gəlin bayramı çəkmiş. Ceyhun balamızın da həyatı Ceyhun şəhidimizə Allah rəhmət eləsin. Cəmi şəhidlərimiz, məkanı cənnət olsun. Amin. Ruhları şad olsun. Salam əziz izləyicilər, axşamınız xeyir olsun. Dekabrın 31-ci günüdür. Tovuz rayonunun Eyyublu kəndində şəhid Vahid Qurbanov qardaşımızın əzanın üzərinə gəlmişik, ziyarətinə gəlmişik. Bu bayram günündə anamız da şəhid Vahid qardaşımızı ziyarətindədir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun inşallah. Allah rəhmət eləsin. Amin. Məkanları cənnət olsun şəhidlərimizə. Allah rəhmət eləsin. Bayramda yad edin olsun.